Salı Nazmi değerli talebeler, 17 dekabr 2023 yıl tarihinde Master nömrəli bir tədris mərkəzində keçirilmiş mövzu sınav ve 4 imtihanının Rus dili fənni üzrə suallarının izahını sizə mən Reyhan müəllimə təqdim edəcəm. Bildiyiniz kimi xarici dildə ilk öncə dinləmə mətni olur ve həmişə olduğu kimi gələn dinləmə mətninə qulaq asaq, onun yazılı versiyasına baxaq, sonra tərcüməsini sizə verim və ondan sonra suallarla tanış olub düzgün cavablara baxaq. Gəlin dinləyək. Прослушайте текст и выполните задание с 1 по 5. Чудо-цветок. Шафран – это удивительное растение, которое таит в себе немало загадок. Название его происходит от арабского «зафаран», что означает «быть желтым». Лучшим в мире является шафран, выращенный в Кашмире. Это самое уникальное лекарственное растение и самая дорогая специя на Земле. Его называют «царем пряностей». В Азербайджане шафран выращивают в Бельге. Он был завезен на берега Каспия 6 столетий тому назад. Шафран-специя сочетает в себе массу полезных свойств. Это пряность с сильным и приятным запахом. Она незаменима в приготовлении национальных сладостей и шербета, тандирного чурека и плова. Шафран используется также в парфюмерии и медицине как натуральный краситель. На мировом рынке эта пряность ценится на весь золото. Недаром говорят, дорог как шафран. 2 недели отпускает природа на сбор урожая. За это время собирают до 200 килограммов нежных чудо-цветков. Самое ценное в цветке – это рыльце. В каждом килограмме урожая от 5 до 10 тысяч рыльцев шафрана. Каждое рыльце чуть тоньше человеческого волоса. После уборки рыльца высушивают, а затем взвешивают на точных аптечных весах. И только после этого определяется вес годового урожая. Bu bizim dinləmə mətnimiz idi. Deməli, burada söhbət zəfərandan gedir, möcüzə gül. Zəfəran, Latin adı krokus. Bu bir çox sirlərlə dolu heyrətamiz bitkidir. Adı ərəbcə sarı olmaq mənasını verən zəfəran sözündəndir. Dünyanın ən yaxşı zəfəranı Kəşmirdə yetişdirilən zəfərandır. Bu, yer üzündəki ən unikal derman bitkisi və ən bahalı ədviyyatdır. Onu boşuna ədviyyatlar kralı adlandırmırlar. Aslında burada boşuna yoxdur, bu formada dedim. Azərbaycanda şafran, zəfəran bir gəhdə yetişdirilir, becərilir. Xəzər dənizinin sahilini 6 əsr bundan əvvəl gətirilib. Zəfəran ədviyyatı özündə bir çox faydalı xüsusiyyətləri birləşdirir. Bu, güclü və xoş qoxuya malik ədviyyatdır. Milli şirniyyat və şərbətin təndir çörəyinin və plovun hazırlanmasında əvəz olunmazdır. Zəfəran ətriyyatda və tibbdə təbii boya kimi də istifadə olunur. Dünya bazarında bu ədviyyat qızıla bərabərdir. Boşuna zəfəran kimi bahadır deyilmir. Təbiət məhsulun yığılmasını 2 həftə verir. Bu müddət ərzində 200 kilograma qədər zərif möcüzə çiçəklər toplanır. Bu çiçəkdə ən qiymətli şey onun dişicik ağzıdır. Bu da rılsı. Burada Rus dilində ona rılsı deyirlər. Mən bunu sap kimi tərcümə edəcəyim. Hamınız yəqin ki, zəfəranı görmüşsünüz. Belə xırda-xırda nazik sapçıqlardan ibarətdir. Deməli, məhsulun hər kiloqramında 5000-dən 10000-ə qədər zəfəran sapı olur. Hər sap insan saçından bir qədər qalındır. Məhsul yığıldıqdan sonra bu saplar qurudulur, sonra isə dəqiq aptek tərəzisində çəkilir və yalnız bundan sonra illik məhsulun çəkisi müəyyən edilir. Deməli, bu bizim dinləmə mətnimizin tərcüməsiydi. Tərcümə ilə tanış olduq. Mətndə söhbətin nədən getdiyini anladıq. İndi gəlin suallara baxaq. Görək suallar bizdə nə formada verilib. Deməli, birinci sualda "Текст говорится о том, что" mətnində nə haqqında danışılır? Deməli, burada elə bir variant götürməliyik ki,
Öyle bir varyant götüreceği ki bu hakta metinde danışılsın. O biriler olabilir ki Zafer Han'a ait olsun. Mesela onun hakkında siz hardası eşitmişsiniz. Ama eğer metinde bu hakta söhbət gitmirse ve metinde bu hakta danışılmırsa biz o varyantı götürebilmedik. Çünkü sırf bizden Fiziksi gvaritsa atom yani ne hakta danışılır sualı verilir. A variantında deyir ki Zafer Han əsəb sistemini sakitləşdirir ve güçlendirir. V variantında bitki müalicəvi hesab olunur. Onun tərkibində bir çox qiymətli vitaminler var. C'de deyir ki en yaxşı Zafer Han Kaşmir'de becerilir. D'de deyir ki zeferan yemeklere karakterik bir kırmızı renk verir. Y'de de deyir ki zeferan ala belə deyək də soyuğa karşı bir vasitədir. Bunların hamısının tərcüməsini verdim. Düzgün cevabımız burada S olacak. Niye? Çünkü bakın bu S variantı Kaşmir'de sırf bakın burada verilmişti bize ki bu şimdi yivlense şafran vuruşunu o biriler ise sadece olarak belediye Zeferan hakkında herhangi bir fikirlerdir. Ama bunların hiçbiri metinde geçmedi. Yani əsəb sistemi hakkında danışılmadı, terkibinde bol vitamin olunmağı hakkında ve təamlara kırmızı renk verdiği verilmedi. Hatta bu hissede soyuq dəyməyə karşı bir vasitədir. Bu hakta da metnimizde danışılmamıştı. Ve buna göre de biz metinde danışılan olan bak bu hisse S variantı düzgün cevap kimi bu götürülecek. Demek birinci sualın düzgün cevabı S variantı olacak. Bakırız ikinci suala. Когда şafran был завезен в Азербайджан? Zeferan Azerbaycan'a ne vaxt getirilmişti? Gəlin bir metinde bakaq. Metinde demeli ne deyir bize? Deyir ki, on был завезен на берега Каспия 6 столетий тому назад. 6 100 il evvel. 600 il evvel yani 600 лет назад. Yani bu 6 столетий 600 лет eyni bir şeydir ve biz de burada düzgün cevabımız olacak bakın D variantında 600 лет назад. Sadece olarak bir balaca çaştırıcı kimi gelebilir size çünkü orada 6 столетий öyle eyni şeydir. 600 лет, 6 столетий eyni bir mana taşıyır. A variantında более yani 600 ilden çok burada okala verilib, burada 60 yüzyıl evvel verilib, burada da 6000 yıl evvel verilib. Yani onların hamısında biraz yanlışlık var. Ona göre de biz de burada düzgün cevap kimi biz ne götüreceğiz? D variantını götüreceğiz uşaqlar. Bakırıq üçüncü suala da bu predilajını cümleni tamamlayaq. Şafran самая дорогая специя и burada düzgün cevabımız Y variantı olacak. Gəlin bir mətndə baxaq. Baxın. Baxın burada. Gəlin bir de bura baxaq. Bax, самое уникальное лекарственное растение на Земле. Bak, fikir verin burada. Это самое уникальное лекарственное растение и самая дорогая специя на Земле. Ve burada onu necə vermişik? Şafran sama daraga spetsi yerleri bir bağlıca fərqlidir. İ samoy unikalni. Düzgün cevabımız burada indi bir məsələ də var. Bu birilər də hardasa mətndə də keçir, o haqda da danışılır. Sadəcə olaraq bu cümlənin tamamı kimi, çünki bu iki hissə eyni bir cümlədə idi və biz ona görə də bunu götürürük. Ola bilər, bəzən olur ki, cümlənin birini verib davamı kimi ona uyğun bir şey götürmək olar. Bunu o vaxt etmək olar ki, əgər cümlənin davamı olan variant burada yoxdur. Burada cümləni tamamlayan variant olduğu üçün biz burada Y variantını düzgün cevap kimi götürəcəyik. Baxırıq dördüncü suala. Что самое ценное сетки? Gürdə ən qiymətli olan nədir? Bayaq biz ona baxdıq. Rilse. Deməli, ən qiymətlisi budur. Çünki normalde hələ Zəfəran kimi bunu nəzərdə tuturuq. Beşinci suala baxırıq. На какой вопрос можно найти ответ в тексте? Hansı suala mətndə cevap tapmaq olar? Какие болезни лечит шафран? Zəfəran hansı xəstəlikləri müalicə edir? Bu haqda
danışılmadı. Как влияет шафран на человека? Зафаран insana nece təsir edir? Bu haqda da danışılmadı. Где выращивают шафран в Азербайджане? Bilgəhdə yetiştirirdiler. Bu sualın cevabı metinde var. Düzgün cevabımız burada C variantı olacak uşaqlar. O birilere de baxaq. Какие витамины содержит шафран? Bundan danışılmadı. Чем полезен цветок шафран? Bundan da danışılmadı. Deməli, 5-ci sualın düzgün cevabı C variantı olacak. Gəlin bir daha baxaq sualların cevablarına. Birinci sualımızın cevabı C. İkinci sualımızın cevabı D. 600 yıl nazad. Üçüncü sualımızın cevabı Y. Dördüncü sualımızın cevabı A. Ve beşinci sualımızın cevabı da olacak S. Bu bizim dinleme metnimizdi. İndi gəlin sizinle bildiğiniz kimi iki tane bizde okuyup anlama metinleri olur. Bunun birincisi 6. ve 10. sualları əhatə edir. İkincisi de 11 ve 15. sualları əhatə edir. İlk önce gəlin birinci mətni həm oxuyaq, tərcümə edək, onun haqqında bir məlumatımız olsun ki, mətndə söhbət nədən gedir. Ondan sonra sualları ilə tanış olarak. Deməli, много ли мы знаем о птицах вообще и об орлах в частности? Yəni quşlar haqqında ümumilikdə və xüsusən qartallar haqqında nə bilirik? К сожалению, мало. Təəssüf ki, çox az. Степные орлы – один из вымирающих видов хищных птиц, охраняемых государством. Çöl qartalları dövlət tərəfindən qorunan, nəsli kəsilməkdə olan yırtıcı quş növlərindən biridir. Лето эти птицы обычно проводят в России или Казахстане, на зиму улетают в Саудовскую Аравию, Пакистан, иногда по пути ненадолго останавливаясь в Таджикистане или Афганистане. Yay bu quşlar adətən Rusiya və ya Kazakistan'da keçirirlər. Qış zamanı Saudiya Arabistanı, Pakistan'a uçurlar. Yol üstü qısa müddətdə Tacikistan və ya Afganistan'da dayanaraq ora uçurlar. Чтобы проследить за их миграцией, ученые России оснастили птиц передатчиками, что помогло отслеживать пернатых. Однако в этом году орнитологи столкнулись с проблемой. Птицы полетели на зимовку через Казахстан и на протяжении всего перелета через эту страну почти ни разу не оказались в зоне действия мобильных вышек и не прислали о себе никакой информации. Rus alimləri quşların miqrasiyasını izləmək üçün onları ötürücülər ilə təchiz etdilər və bu onları izləməyə kömək edir. Amma bu il ornitologlar həmin bu quşları izləyən alimlərdir. Bir problemlə üzləşdilər. Quşlar qışlamaq üçün Qazaxıstandan keçərkən bütün uçuş boyu bir dəfə də olsun mobil qüllələrin yanında olmadılar və özləri haqqında heç bir məlumat vermədilər. Növbəti abzasa baxaq. Семнее всех отличилась мин орлица из Это привело к тому, что несколько орлов вылетели из региона дешевых СМС-сообщений и вышли на связь уже в тех странах, где СМС стоят дорого. Deməli, hamıdan çox Xakasiyadan olan min fərqləndi. Bu ona gətirib çıxardı ki, bir neçə qartal ucuz SMS olan bölgədən çıxdılar və SMS-in baha olduğu ölkələrdə əlaqəyə girdilər. Если некоторые орлы успели прислать какую-то часть дешевых СМС из Казахстана, то Мин умудрилась облететь вообще все казахские мобильные вышки и сразу вылетела в Иран, после чего ее передатчик начал отправлять сообщения за все время полета сразу. Deməli, əgər bəzi qartallar Qazaxıstandan bir hissə ucuz SMS göndərməyə bacardırlarsa, o zaman amma Min bütün Qazax mobil qüllələrini dolanıb həmən İrana uçdu. Bundan sonra onun ötürücüsü bütün uçuş zamanı SMS-lər göndərməyə başladı. И на это было уже никак не повлиять, так как все сконцентрировано в памяти прибора. Затем Мин улетела зимовать в Индию, штат Гуджарат. Это привело к тому, что годовой бюджет, выделенный Орлом на СМС, закончился за неполные 10 месяцев. Deməli, buna təsir etmək üçün heç bir yol yox idi, çünki hər şey
cihazın yanlışında cəmləşmişdi. Sonra Min qışlamaq üçün Hindistan'a, Gujarat şəhərinə uçdu. Bu ona gətirib ştatına uçdu. Bu ona gətirib çıxartdı ki, bir il üçün qartalların əsirməsinə ayrılan büdcə 10 aydan az müddətə başa çatdı. Mütərzədə də yazılıb ki, Arda присылают орнитологам сообщение со своими координатами каждый час светлое время суток. Yəni, qartallar ornitoloqlara sutkanın işıqlı vaxtında hər saat başı öz yerlərini bildirən SMS-lər göndərirlər. Davamına baxaq. Значит, перевозить орла на более редкие сигналы ради экономии рушит корни всю нашу работу, потому что тогда, если с орлом что-то случится, мы узнаем об этом слишком поздно, объяснил специалист. Demeli, qartalı qənaət naminə daha nadir siqnallara köçürmək bizim bütün işlərimizi kökündən məhv edir. Çünki o zaman əgər qartala nəsə olsa biz bu haqda çox gec öyrənəcəyik deyə mütəxəssis izah edir. Чтобы вернуть случайно потраченные орлицы средства, орнитологи экстренно объявили акцию «Закинь орлу на мобильку». К концу октября им удалось собрать достаточно большую сумму, около 100 тысяч рублей. Позже мобильный оператор сообщил, что закрыл долг орлов и пообещал разработать для них специальный тариф, который будет учитывать особенности миграции птиц. Demeli, burada deyilir ki, qartal tərəfindən təsadüfən xərclənən vəsaiti qaytarmaq üçün ornitoloqlar belə bir aksiya, təcili aksiya keçirdirlər. Qartallar üçün mobil telefona pul at. Yəni bunun mənası odur. Burada indi qısa verilib, hərfi tərcümə etsək, qartalı mobilə at kimi belə bir şey alınır. Yəni pul toplamaq üçün belə bir aksiya keçirirlər və oktyabrın sonu üçün kifayət qədər böyük bir məbləğ, 100 min rublə yaxın vəsait toplaya bilirlər. Daha sonra mobil operator qartalların borcunu bağladığını açıqlayıdı və quşların miqrasiyasının xüsusiyyətini nəzərə alan xüsusi bir tarif hazırlayacağına söz verdi. Deməli, bu bizim mətnimiz idi. Burada söhbət qartalları ornitoloqlar tərəfindən izləməsindən gedir. İndi suallara baxaq. Altıncı sual bizdə bildiyiniz kimi əvvəlki videolarımızı da izləmişsinizsə artıq bilirsiniz ki, altıncı sual bizdə dörd hissədən ibarət olur. Dörd tənə mülahizədən ibarətdir. Və bu mülahizələrə biz doğru yanlış iki variantımız var. Doğrudur, yanlışdır cavablarını veririk. Ve eğer dördüne de düzgün cevap versek bu bize bir bal verecek. Eğer üçüne düz birine sef cevap versek bu bize 0,5 bal verecek. Eğer üçten az olarak iki veya birine düzgün cevap versek bu bize hiçbir bu sual bize hiçbir bal vermeyecek. Gelin sualla tanış olaq. 6 birden. Орлица из Хакасии умудрилась обратить весь казахский мобильные вышки и все казахские мобильные вышки и вылететь Varan. Bu bizde Verna cevabıdır. Çünkü doğrudan o metinde bu keçdi. 6-2 что вернуть потраченные средства орнитологи объявили акцию и собрали большую сумму. Bu da axırlarda biz dedik ki, bu da Verna olacak. Çünkü aksiyayı keçirdiler ve xeyli de pul yığdılar. 6-3'den Орлы могут кружить в воздухе, опираясь крыльями на воздушные потоки по несколько часов подряд. Ola bilər. Yəni qartallar səmada deyir, havada bir neçə saat uça bilərlər. Amma mətnimizdə bu hissə olmadığı üçün biz bunu Niverna cavabı ilə cavablandıracağıq. 6-4. Крупные хищные птицы во время дальних перелетов стараются не лететь через море, делая большой крюк в обход. Deməli, burada da deyir ki, iri uçlar uzak uçuşlar zamanı çalışırlar ki denizin üzerinden uçmasınlar. Böyle bir kuyruk dövre vurarak. Bu da Niverna'dır. Aslında hakikat olabilir. Sadece bizim metnimizde keçmədiyi üçün. Çünkü burada deyilir saglasna tekstu. Mətində keçmədiyi üçün biz bunu da Niverna cevabı kimi götürürük. Baxırıq 7-ci suala. Burada в прямом и переносном значении соответственно употреблены в тексте выражения. Bize burada söz birləşmələri verilib və соответственно deyilirsə uyğun olaraq
Birinci primorları götürürük, sonra pirenosları. Gördüğünüz kimi burada nöqtəli virgül var. Deməli, nöqtəli virgülün əvvəlində olan variantlar primoydu. Sonrasında olanlar pirenosludur. Çünki birinci primoy značeni verildiyi üçün biz onu götürməliyik. Deməli, gəlin söz birləşmələrinə baxaq. Hiçne ptitsi, vəhşi quşlar, bu həqiqi mənadır. Çünki quşlar vəhşi ola bilərlər. Və cavablara baxsaq, görərik ki, birlə başlayan yalnız D variantıdır. Əslində, bunu elə bilsəniz, düzgün cavabı da tapa biləcəksiniz. Amma gəlin bir o biri versiyalara da, o biri söz birləşmələrinə də baxaq. Ruşit rabotu, işi dağıdır. Ümumiyyətlə, bu mecazi anlamdadır. Yəni, işin dağılmağını biz burada görə bilmədik. Həm də burada mecazi anlamda işlənir. Çünki orada cümlənin özündə də yəni buna görə deyir işi dağıtmaq olmaz. Bu mecazidir. Gördüyünüz kimi baxın burada da pirinosu ilə başlayır iki. Üçüncü də zakral dolk borcu bağladı. Bu da mecazidir uşaqlar. Qapını bağlamaq olar, pəncərəni bağlamaq olar. Bu həqiqidir. Sonra stipnəyi arlı bu həqiqidir. Həqiqi mənada işlənəcək. Çöl qartalları. Bu da baxın görürsünüz burada var. Qadavoy büdcət illik büdcət bu da həqiqi mənadadır, buradadır. Patraçinli arlitsi, yəni gəlin belə deyək, burada məcazi mənada olacaq. Çünki qartal burada gedib pulu əlləriyle verib xərcləmədi. Yəni bu da məcazi anlamdadır. Onu da burada verilib. Deməli düzgün cavabımız burada olacaq D variantı. Baxırıq 8-ci sual uşaqlar. 8-də nə istəyir? Qakol çirzin atsuz sivit tekstə. Yəni hansı fikir mətndə yoxdur. Hardasa biraz bayaqki mülahizələrə bənzər bir sualdır. Burada da yenə deməli baxacağıq ki, əgər atsuz verirsə, deməli 4 variant mətndə keçir, bir dənəsi keçmir. A variantında deyir ki, iz İrana min prislala agromnaya qaliçisi esmiz pri pomoşi spesialnih datçikov ştostala priçini razarivşi uçonuq. Baxın burada biraz düz cümleler farklıdır, sözler farklıdır. Ama metinde bu var idi ki İran'dan büyük məbləğdə, daha doğrusu büyük sayda SMS'ler gönderdi ve bu da alimlerin yani həddindən çok pul xərcləndi bunun için. Bu metinde keçirdim. V variantına baxırıq. Степных хищников осталось очень немного, поэтому они находятся под защитой общества. Bu da metinde var idi. S'de deyir ki, чтобы расплатиться с государством, ученые обратились к народу. Əslində bu da belə deyək ki, tam bu cümlə keçmirdi. Amma məntiqi cəhətdən burada bunlar aksiya başladılar keçirtməyə və xalq başladı bunlara kömək etməyə. Ona görə bu da mətndə var idi. Baxırıq D variantına. D variantında, перебравшись через Большой Кавказ, орлы степники уверенно направляются в Египет, где они проводят зиму. Yəni bu mətndə keçmədi, ümumiyyətlə Başqa Qafqaz adı da keçmədi burada. O baxımdan biraz diqqətli əgər fikir verdinizsə, burada o ölkələrin adı heç keçmədi. Elə buradan da hardası dəqiqləşdirmək olar ki, bu variant mətndə yoxdur. Yəni bunlar mətndə keçməyib. Hər ehtimalı Y-yə də baxaq. Орлица Мин из Хакасии израсходовала все деньги, выделенные на отслеживание пути пернатых, отправляющихся на юг. Bu da mətndə var idi, çünki bu bütün orada SMS göndərərək, bahalı SMS-lər göndərərək demək olar ki, bütün büdcəni xərclədi. Yəni bu da mətndə var idi. Burada deməli 8-də düzgün cavabımız olacaq D variantı. Gəlin 9-cu suala baxaq. 9-da belə bir formada sual var. Yəni bu dırnaq içinde verilen sözlerin burada elə bilin ki sinonimi kimi. Yəni bu ne anlama gelir? Stavka plata za pользование чем либо birə bir sözümüz var burada. Bir de snabdis необходимыми техническими средствами. Yəni bunların elə bilin ki sinonimini istəyirlər. Sinonim dedim məsələn, yəni buradaki sözlerin bizden açıqlamasını istəyirlər. Ve indi gəlin baxaq görək burada hansı variantı götürəcəyik. Deməli birinci variantda birinci ona baxaq görək
ne verirler bize? Tarif ve skınsindriyor, evet, bu öyle bir cemleştirmek demektir. İkinci de bütçe ve yine de konsantrasyadır, skınsindriyor. S'de akse ve izleme. D'de bütçe ve aslında siz bu da teçhiz etmektir. Teçhizat demektir. Y'de de tarif ve bu da teçhizattır. Düzgün cevabınız şuralar iyi olacak. Çünkü plata za пользование чем-либо ставка, bu neyse tarifidir. Yani bu tarif sözüne uygun gelir. Tarif bizde iki yerdedir. Ama burada dikkati cemlemektir. Ama bu ise neyse teçhiz etmektir. Sınav cilt ümumiyetle bu da teçhizattır. Teçhiz etmektir. Bu aslında siz de bizde bir D'dedir, bir Y'dedir. Ama bu plata za пользование чем-либо nedense istifade etme için ödemek, ödeme anlamında gelir ve onun stafkası, yani bu ödemeye ne kadar biz kıymet koyuyoruz. O da tariftir. Ona göre burada düzgün cevabımız iyi olacak bizim. Gelin şimdi 10. suala bakalım ve okuyup anlama metinlerinde sonuncu sualımız açık sual olur. Ve burada bize bir neçe nümrelenmiş formalar verilir ve biz hansılar bizden talep olunursa onları da seçerik. Burada iki cevap varyant da olabilir, üç de olabilir, bir de olabilir. Demeli sualda deyir ki, na kaki vapros možno naiti atviyatı seksi, hansı suallara cevap takmak olar metinde. Birinci de bize deyir ki, что предприняли ученые России, чтобы отслеживать пернатых? Bunun cevabı var idi, çünkü onlar neynediler? Bunlara izlemek için neynediler? Piridatçık koydular. Aslında stili piridatçık. Sonra burada ikinci sualda verilir ki, как уберечь птиц от поражения током и столкновения с линиями электропередачи? O ümumiyyətlə toktan danışılmamıştı. Yani ikinci sualın cevabı yoktu metinde. Çünkü bu haqda söhbət getmedi. Üçüncü de, почему орлы считаются священными в разных странах? Yani bu haqda da metinde söhbət getmediği için bunun da cevabı yoktur. Dördüncü de, какая самая редкая в мире птица? Bu haqda da danışılmadı metinde. Ona göre bu suala da cevabı yoktur. Ve beşinci de, куда улетела зимовать мин? Min kışlamağa hara getdi? Bunun cevabı metinde var idi. Ona göre burada düzgün cevabı olarak bir ve beşincini ve beşi götürürük. Deməli 10. sualımızın düzgün cevabı olacak 1 ve 5. Gəlin bir daha sualların cevaplarını nəzərdən keçirək. 6-1A, 6-2A, 6-3 ve 6-4 ve. 7. sualın cevabı D. 8. sualın cevabı bu da D. 9. sualın cevabı Y. Ve 10. sualın cevabı da öyle halihazırda dediğim kimi 1 ve 5. Geçen ikinci okuyup anlama metnimize, bu da 11. 15. sualları ehate edir. Yine gelin evvel metinle tanış olaq, görək söhbət nədən gedir. Ondan sonra suallara bakarıq. К 11-12 векам Баку превратился в крупный торгово-морской порт на Каспийском море. В целях безопасности правители начинали масштабные строительные работы по усилению фортификационных сооружений города. Вокруг крепости были построены три ряда крепостных стен и вырыт глубокий ров. На окружающих город горах были построены защитные сооружения в виде сигнальных башен и небольших крепостей. Deməli 11-ci, 12-ci əsrlərdə Bakı Xəzər dənizində əsas ticarət və dəniz limanına çevrilmişdi. Təhlükəsizlik səbəbi ilə hökmdarlar şəhərin istihkamlarını gücləndirmək üçün geniş miqyaslı tikinti işlərinə başladılar. Qalanın ətrafında 3 cərgə qala divarları tikilmiş və dərin xəndək qazılmışdı. Şəhəri əhatə edən dağlarda qoruyucu siqnal qüllələri şəklində konstruksiyalar və kiçik qalalar tikilmişdi.
İkinci abzaca bakalım. Начало строительства башен и замков датируется 11-12 веками. Сюда входит знаменитая девичья башня Собайльские. Собайльская крепость, крепость Романы, Мадаканская крепость. В этих крепостях в основном проживал военный гарнизон, который в случае нападения должен был сформировать первую линию обороны города. Кроме защитной функции, башни носили и сигнальный характер. Когда городу подходили враги, на вершинах башен поджигали нефть, оповещая население об опасности. Deməli, qüllə və qalaların tikintisinin başlanğıcı 11-ci, 12-ci əsrlərə təsadüf edir. Bura məşhur Qız Qalası, Səvail Qalası, Ramana Qalası, Mərdəkan Qalası daxildir. Bu qalalarda əsasən olası bir hücum zamanı şəhər müdafiəsinin birinci xəttini təşkil etməli olan hərbi qarnizon məskunlaşmışdı. Qüllələr müdafiə funksiyasından əlavə siqnal xarakteri də daşıyırdı. Düşmənlər şəhərə yaxınlaşanda qüllələrin zirvəsində neft yandırıb əhaliyə təhlükədən xəbər verirdilər. Növbəti abzasa baxaq. Одним из замков, входящих в оборонительную систему Баку, был Баиловский замок, который ныне почти полностью находится под водой. Deməli, Bakının müdafiə sisteminə daxil olan burada zamıq əslində qəsr kimi də gedir. No, bizim də burada qaladan danışırıq. Deməli, bu qalalardan biri Bayıl qalasıdır. Hansı ki bu nini, yəni hal-hazırda bu dəqiqə mənasını verir. İndi demək olar ki, tamamen suyun altındadır. Krepость была построена в 13 веке в Байловской бухте напротив города, но в результате землетрясения 1306 года уровень воды в Каспийском море резко увеличился, и замок оказался под водой. Расположение крепости было выбрано так, чтобы защитить Баку от нападения с моря. Deməli, qala 13-cü əsrdə şəhərlə üzbəüz Bayıl körfəzində tikilmişdir. Amma 1306-cı ildə baş verən zəlzələ nəticəsində Xəzər dənizinin suyunun səviyyəsinin kəskin artması nəticəsində qala su altında qalıb. Qalanın yeri Bakının dənizdən gələn hücumlardan qorumaq üçün seçilmişdir. Девичья башня также входила в оборонительную систему Баку. Она представляет собой восьмиэтажное здание по форме, напоминающее цилиндр. В 18-19 веках башня использовалась как маяк. Deməli, Qız Qalası da həmçinin Bakının müdafiə sisteminin bir hissəsi idi. Yəni ona aid idi. Həmçinin daxil idi buna. O silindiri hatırladan 8 mərtəbəli binadır. 18-ci, 19-cu əsrlərdə qüllədən mayak kimi istifadə edirdilər. В селе Романы расположена еще одна крепость XVI века, построенная из белого камня в оборонительных целях. Высота крепости 15 метров. Существует письменное свидетельство о том, что в средние века от крепости Романы к Девичьей башне шла подземная дорога. Романы кентінде 16-cı əsrə aid müdafiə məqsədi üçün ağdaşdan tikilmiş daha bir qala var. Qalanın hündürlüyü 15 metrdir. Orta əsrlərdə Ramanın qalasından Qız qalasına gedən yeraltı yolun olduğu haqda yazılı sübutlar var idi. В поселке Мардакан расположена еще одна оборонительная крепость Мардаканская, построенная в середине XVI века по приказу Шерваншаха Ахсетана в честь победы над врагами. Крепость использовалась как место расположения военного гарнизона и наблюдательный пункт. Высота крепости 22 метра. Деməli, Мердекан кәсәбәсендә 16-cı əsrin ortalarında Şirvanşah Aksitanın emriyle düşmanlar üzerinde qələbə şərəfinə tikilən daha bir Mərdəkan adlanan müdafiə qalası var. Qala hərbi qarnizonun yeri ve müşahidə məntəqəsi kimi istifadə olunurdu. Qalanın hündürlüyü 22 metrdir.
Все эти башни и замки входили в единую оборонительную систему города, которая сегодня расположена на Апшеронском полуострове. Bütün bu güllü ve galalar bugün Apşeron Yarımadası'nda yerleşen şehrin vahid müdafiye sisteminin terkip hissesi idi. Deməli, 11'e bakalım. Выберите правильный вариант ответа, один из предложенных согласно тексту. Deməli, mətnə uyğun olaraq düzgün bir variantı seçin. 11-1'e baxaq. Gördüyünüz kimi baxın bu da yine 11-ci sual 4 mülahizədən ibarətdir. Doğru, yanlış olaraq cavablandıracağıq. Bu da bayaqki 6-cı sual kimi. Əgər 4 mülahizənin 4-ünə də düzgün cavab versək, bu bizə 1 bal verəcək. 3-ünə düzgün cavab versək 0, 10-da 5. 3-dən az olsa heç bir bal verməyəcək. Deməli, Высота Мордоканской крепости 19 метров. Burada yazılır ki, Mərdəkan qalasının hündürlüyü 19 metrdir, amma orada 22 metriydi. Baxın, 22 metrdir. Deməli, olmalıydı 22 metra. Это у нас будет неверно. V variantı. Yəni, неверно ответы götürürük. Sonra 11-2 вокруг крепости были построены стены и вырыт глубокий ров. Baxın, burada var idi. Vakruq kripası böyle pasını ile olduğu kimi hardasa. Düz bir tane Triria'da kripasını hissiyem yoktu. Bunu Verna kimi götürürük. 11-3'e bakırıq. Devçe baş ne использовалось как маяк? Böyle 18. 19. əsrlərdə mayak kimi ondan istifadə olunub. Bu da Verna cevabı olacak 11-3'den. 11-4'e bakaq. Байловский замок имел прямоугольную форму с прямыми боковыми стенами. Burada прямоугольные yazılıb, ama Байловский замок da orada uşaqlar ümumiyyətlə belə deyək de onun forması haqqında bir şey yazılmayıb. Ona görə də yani burada verilmediği için aslında forma bir tane devçe başlığı da yazılıb silindir burada. Bu bize verilmediği için biz bunu Niverna kimi götüreceğiz. Çünkü silindir olduğu, primogolne olduğu verilmeyip bize. Olabilir, belki de primogolne formadı. Ama yine deyirəm, metinde bize bu verilmediği için biz bunu Niverna götüreceğiz. Bakırıq 12. suala. Каким сигналом предупреждали население о подходе врага? Нефть яндырırdılar. Bakın burada idi o. Demek 12. sualda düzgün cevabımız ne olacak uşaqlar? S variantı. Bakırıq 13. suala. 13. sualda bizden 3. abzasının kısa məzmununu istəyir və 3. abzas bizdə baxın burada söhbət nədən gedir? Gəlin bir daha baxaq 3. abzasa. Burada Bayıl qalasından danışır. Neçənci əsrdə tikilib, sonra suyun artması nəticəsində, Xəzər dənizinin artması nəticəsində suyun altında qalıb və o elə bir yerdə yerləşir ki, Bakını dəniz tərəfdən hücum olsa qorusun. Gəlin baxaq abzaslara, buradakı variantlara. Deməli, burada verilib ki, 13-cü əsrdə tikilib, ətrafında 3 sıra. Baxın bu hissə verilib orada. Görürsünüz, bunu burada verilib. Deməli, bu tam 3-cü abzası əhatə etmir. Bu variantı çıxdıq. Baxırıq B variantına. 1306-cı ildə Zemlitrisinyadan sonra tamamen suyun altında qalıb. Bu cümlə var. Ama sonraki hisse abzası da keçmir. Ona göre bu variantı da götürmürük. C variantına bakırıq. Bəli, müdafiye olarak götürebilirik. Hansı ki tamamen suyun altındadır. Ama burada yazılıb ki, əsrlər sonra ne vaxt ki, Xəzər dənizinin səviyyəsi yenə azaldı. Bayıl qalası suyun üzerinde görsənməyə başladı. Bu həqiqət ola bilər, ama bizde abzası da keçmədiyi üçün bu cevabı da götürmürük. Baxırıq B variantına. Qalanın yerləşməsi elə seçilmişdi ki,
Bakı ya sudan hücum olanda onu koruyabilsin. Bu var idi. Ama sonra yazılıb ki, Bayıl qəsri 15 qüllədən ibarətdir. Ve artık qüllələr haqqında orada verilmədiyi üçün, hiç devamını da demirəm, biri Sivrazapıtda yerleşirdi, o biri Yuqda. Yani bu da üçüncü abzası əhatə eləmədi. İyi variantına baxırıq. Bayılıski zamok, который почти полностью находится под водой, один из замков, входящих в оборонительную систему Баку. Metinde daha doğrusu üçüncü abzası bu hafta danışıldı. Zelzeleden sonra suyun artması neticesinde tamamen suyun altında kalıp o Bakı'nı denizden olan hücumlardan koruyordu. Gördüğünüz gibi Y variantı tamamen üçüncü abzasa uygun bir formada verilip. 14. suala bakırıq. Дополните предложение, расположенное на Апшеронском полуострове все башни и замки входили в единую оборонительную систему города. Bu da sonuncu abzasta bizde bakın gelirdi. Deməli düzgün cevabımız burada olacak B variantı. Geçirik 15. suala. Какие перечисленных утверждений являются верными по тексту? Yani bu sadalanan fikirlerden hansılar metne göre düzdür? Yani o biriler metinde yoktular. Veyahut da ki metinde başka formada verilib. Baxaq. Позднейшие исследования Девичьей башни полностью опровергли все предложения о ее оборонительном предназначении. Mesela burada deyir ki, sonraki araştırmalar, Qız Qalası hakkındaki araştırmalar, onun müdafiye için nezarda tutulduğunu tamamen tekzip etti. Bu hakta metinde yok idi. Ona göre biz bu cevabı belə deyək, Verna kimi götürməyəcəyik. İkinci de Mordakanskaya krepость использовалась как наблюдательный пункт. Bu metinde var idi. Bu cevabı götürürük. Üç de baş nekronizasyetli funksiyon nasili i signalini karakter. Bu da yani bütün başnılar signal karakteri de daşıyırdı müdafiyeden başka. Bu cevabı da götürürük. Deməli ikinci ve üçüncü cümleler являются верными по тексту. Дördüncüye bakırıq. В каменных надписях Байловского замка исследователи прочли дату постройки и различную информацию. Bu hakta da metinde danışılmamıştı. Ve beşinci de Mardakanska krepость имеет круглую форму. Olabilir ama burada onun forması hakkında hiçbir şey yazılmamıştı. Demek burada 15. sualda düzgün cevaplarımız olacak 2 ve 3. Gelin bir daha cevaplara bakaq. 11. sualda 11.1 ve 11.2 A 11.3 A 11.4 ve 12. sualın cevabı S 13. sualda düzgün cevabımız olacak Y variantı. 14. sualda düzgün cevabımız olacak V variantı ve 15. sualda da dediğimiz gibi 2 ve 3. Cümleler düzgün variant gibi götürülecek. Bu bizim ikinci okuyup anlama metnimiz idi. Gelin indi sizinle növbəti 5 sualla tanış olaq. Test suallarına baxaq. 16. sualda bize böyle bir sual verir. Укажите слова с положительным значением. Положительное значение müsbət məna demektir. Ve burada da deyir ki, müsbət mənalı sözleri gösterin. A variantında umni ağıllı, grubu kobud, vecivi medeni. Burada artık grubu atricatilnidir, mənfi xüsusiyyət daşıyır. B variantında dobri xeyirxah, pasiv. Bu da istedadlı. Burada da pasiv sözü положительный kimi getmir, atricatilni kimi gedir. C'de radnoy, doğma, yarısını, acıqlı, hirsli. Qəzəbli de deyə bilərik. Samostoyatelnikdə müstəqil, sərbəst. Burada yarısını atrisatilnə götürülür. D variantında verni sadiq, sədaqətli, intellektualni. Yəni, əngli cəhətdən yaxşı inkişaf etmiş, intellektual. Strašni de qorxulu. Bu da atrisatilnidir. Gördüyünüz kimi, bu dörd variantın hamsında bizdə atrisatilni sözlər olduğu üçün bunların heç biri düzgün cavaba uyğun gəlmədi. Demək, yəqin ki, Y variantı düzgün cavab olacaq. Gəlin sözlərə baxaq. Krasivli, gözəl, obrazovanı, təhsilli. Lübimi də sevimli. Deməli, burada düzgün cavabımız nə olacaq uşaqlar? Y variantı.
Baxırıq 17-yə. Bu cümləni tamamlayacağıq. Padiş forması verilib burada. İsledovateli interesuyutsa çim ili kim ola bilər? Bu tvaritinli padişdə oturur. Və normalda interesuyutsa bu həmişə s-s-s. Sıfır loğu işlənə bilməz, çünki burada birliktəlik yoxdur. Və sual olaraq da biz verəndə veririk interesuyutsa çim ili kim? Burada da V variantı olacaq düzgün cavabımız etim vremenim. Deməli 17-nin cavabı olacaq V variantı. Baxırıq 18-ci suala. Atalar sözüdür. Dopunite pogavorku. Yəni atalar sözünü tamamlayın. Не умеешь ходить, портит дорогу, не умеешь говорить, portit slova. Bəzi mənbələrdə rich kimi də gedir, amma eyni şeydir. Deməli, gəzə bilməyən yolu körlüyor, danışa bilməyən sözü körlüyor və yaxud nitqi körlüyor. Burada rich olmadığı üçün slova da götürə bilərik, rich də götürə bilərik. Burada da düzgün cavabımız yenə nə olacaq uşaqlar? V variantı. Baxırıq 19-a, ukativ pravilni variant. Burada da cümlə tamamlamaq, bu da padişlərə aiddir. В толпе спешащих прохожих резко выделялась высокая девушка в длинном вечернем платье. Burada da düzgün cevabımız ve olacağım uşaqlar. Deməli, deyir ki, talpa kütlədir. Tələsən yol, yəni insanların arasında uzun vicerni platya, bu elə bilin ki, hər hansı bir ziyafət üçün nəzərdə tutulmuş dondur. Yəni rus dilində buna vicerni platya deyirlər. Biz ziyafət donu deyirik. Uzun ziyafət donlu bir hündür boylu qız seçilirdi. Resko vədələ alış. Yəni burada düzgün cavabımız uşaqlar V olacaq. Zlinnim vicernim platyam deyə bilmərik. Çünki paltarla birlikdə getmirdi. Rezultati zlinnova nəticəsində ola bilməz. Na zlinnim üstünə çıxmamışdı donun. Blagodaria da sayesinde yok, sadece olarak kızın eyninde, yani kız vidilyalas, bu dona göre vidilyatsa olmurdu, sadece kızın ne giyindiğini bildirirler. Yani böyle diyek düzgün cevabımız burada B variantı olacak. Bakırız 20. suala. 20. sual imya prelagatindenin sıravisinin stepine aittir, müqayisə dərəcəsinə aiddir. Bildiyiniz kimi müqayisə dərəcəsi bizdə sadə və mürəkkəb formaya malikdir. Düzəltmə də deyə bilərik. Sistavnoy sravnitelnoy. Burada bizdən sırf sistavnoy istəyirlər. Yəni sadəsini istəmirlər. Sadəsini istəsəydilər, deməli sadə sravnitelnoy bizdə hansı şəkilçilərindəndir? Bir sözdən ibarət olur, amma sistavnoy iki sözdən ibarət olur. Və bildiğiniz kimi prevashodna stepinde var, üstünlük derecesi burada, ama müqayisəni istəyir. Yani biz burada elə variant götürəcəyik ki, nə üstünlük derecesi olsun, nə də sadə müqayisə. Sırf düzeltme iki sözden ibaret olan müqayisə derecesini götürməliyik. Baxırıq birinci cümləyə. Вы нашли наиболее правильно. Мы üstünlüktür. Мальчик поднял самый тяжелый. Bu da üstünlüktür. En ahırdaşı. Перед нами расстилалась красивейшая. Bu da üstünlüğün sade formasıdır. Bunlar составной, bu sadesidir. Вчера смотрела на ребенка и думала, что никогда не видела более милого создания. Bakın, более милый, bu müqayisə составная сравнительная степендир. İki sözden ibarettir. Более милый. Və bu pozitiv formasında olduğu üçün biraz sonluğu bizdə artıq oturub pozitiv formasında, onun gibi bu şəkilçini qəbul edib. Düzgün cavabımız dedim. Y variantında da şla vayna, mı böyle dedik vat naşıq radlıq mest, nam çast isminsa uçidum. Burada ümumiyyətlə heç bir dərəcə verilməyib. Nə üstünlük, nə müqayisə, nə sadəsi, nə mürəkkəbi. Deməli 20-ci sualda da düzgün cavabımız D variantı olacaq. Bu bizim mövzusuna 4'ün sualları, cevapları idi. Hamınıza uğur ve bol şans arzulayıram. Növbəti sınavlarda görüşmək diləyimə. Sağ olun. Allah amanında qalın.